cəmiyyət içərisində, ümumiyyətlə insanlar içərisində qəribə bir gözlənti var, yenilik gözləyirlər. Hətta mən deyərdim ki, burada biz bir çox otel, böyük restoranlar, deyərim, ən böyük obyektlər, hansı ki məşhur obyektlərdir. Onların işçiləri bir balaca çaşqınlıq içərisindədir. Niyə? Ona görə ki, bu obyektlərin elə hamısının, ən böyük əksəriyyətinin Vasif Talıbovun ailə üzvlərinə məxsus olduğu bildirilirdi. Və onlar da görəsən bizim işimiz necə olacaq falan bu məsələlər sual yaratmışdı onlarda. Amma artıq belə hiss olunur ki, onlar üçün problem yoxdur. Yəni onlar üçün də əslində fəaliyyətlərində daha yaxşı yol açılır. Və qeyd eləmək istəyirəm ki, artıq sahibkarlar bizə müraciət eləməkdədir. Onlar da indi bu efirdən sonra biz onları dinləyəcəyik. Çünki aldadıldıqlarını, onlara verilən sözün yerinə yetirilmədiyini, böyük məbləğdə zərər çəkdiklərini qeyd eləyirlər.